Mən Zeynallı Ülviyə, Zeynallı Uğurun anasıyam. Uğurda 2 yaşından sonra nitqində problem ortaya çıxdı. Danışa bilmir, ünsiyyət qura bilmir heç bir uşaqla. Nəriz xanım, sizdən xahiş edirəm, bizi qəbul eləyəsiniz, Uğuru qəbul eləyəsiniz. İstəyirəm ki, oğlum yaşlarından heç birindən geri qalmasın. Bu da öz yaşları kimi gələcəkdə məktəbə getsin, ünsiyyət qura bilsin.